fotosu ilə yaxın Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazisinin 20%-nə Ermənistan tərəfindən işğalına baxmayaraq və 1 milyona yaxın azərbaycanlının öz Əzəli torpaqlarından didərdir olmasına baxmayaraq biz güclü ölkəni qura bildik, iqtisadiyyatı təmin etdik və müstəqil siyasət həyata keçirdik. 4 il öncə biz 2-ci Qarabağ müharibəsində tarixi qələbəni qeyd etdik və beləliklə biz öz suverenliyimizi tam bərpa etdik. Bütün mullar BMT-nin nizamnaməsinə Beynaxaq hökuməgə Bu MT-nin Təhlükəsiz Şurasının qətnamələrinə uyğun oldu və həmin qətnamələr 30 il kağız üzərində qaldı. Biz həmin qətnamələri öz hesabımıza icra etdik. Beynaxaq. Bu və ədaləti bərpa etdik və Ermənistanın işğalına son qoyduq.